Salam hörmətli tələbələr və riyaziyyat həvəskarları. Bu günləri yeni bir sual tipi ilə qarşınızdayım və gəlin birlikdə bu sualın izahını nəzərdən keçirək. Əli uzunluğu 63 metr olan taxta parçasını 3 metrlik hissələrə bölmək üçün nə qədər vaxt sərf etməlidir? Qeyd, hər kəsim üçün 25 saniyə tələb edir. Hər kəsim, yəni əməliyyatı yerinə yetirmək bizə 25 saniyə vaxt alır. Bu tip sualı həll etmək üçün biz əvvəlcə bilməliyik ki, taxtanın ümumi uzunluğu 63 metrdirsə, bunu 3 metrlik hissələrə böldükdə biz neçə dənə həmin 3 metrlik hissə alacağıq? 63-ü bölürəm 3-ə, alıram 21. Deməli, mən 21 dənə nə alıram? Hissə alıram. 21 hissə alıram. Mənim video dərslərimə baxan tələbələr bilirlər ki, bunu biz belə izah vermişdik ki, hissələrin sayı n plus 1 ilə ifadə olunur. Kəsimlərin sayı isə n ilə ifadə olunur. Əgər siz video dərsdən xəbərsizsə, səhifəmdə linklər yerləşdirmişəm YouTube dərslərlə bağlı. Ora daxil olaraq YouTube-da bu dərsin izahına baxa bilərsiniz. İndi qaydaq sualımıza. Hissələrin sayı 21-dirsə, onda mən n plus 1-i bərabər edirəm 21-ə. Onda kəsimlərin sayı nə qədər olur? Kəsimlərin sayı olur 20. Deməli, 21 hissəyə bölmək üçün 20 dənə kəsim əməliyyatı yerinə yetirmək lazımdır. Hər kəsimə nə qədər vaxt sərf olunur? 25 saniyə. O halda ümumi bu prosesi yekunlaşdırmaq üçün mən 20-ni vuracam nəyə? 25-ə. Bu halda alacağım cavab mənə nə verəcək? Alacağım cavab mənə verəcək ki, 500 saniyə lazım imiş nə idi? Əlinin bu taxtanı 3 metrlik hissələrə bölməsinə. İndi sən dəqiqə ilə soruşarsa, sonra 500 saniyəni bölərsiniz, 60 dəqiqəyə çevirərsiniz və s. bu artıq məsələnin şərhindən asılı olaraq dəyişir. Video xoşunuza gəldisə bəyənməyi və abunə olmağı unutmayın.